Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Lizer televiziyasında Retro Lounge proqramına baxırsınız. Bu dəfə mən Azərbaycan klassik operettalarında, klassik dramaturgiya üzərində qurulmuş musiqili komediyalarda seçilən rolları ilə yadda qalan, həm aktyor kimi, həm də vokalçı kimi yadda qalan bir şəxs haqqında danışacağım. Onun adı Mobil Əhmədovdur. Gəncədə belə bir məhəllə var, Dörd Yol adlanır. Vaxtilə bu məhəllədə dövrünün məşhur tacirləri toplaşardılar və onlar arasında musiqi həvəskarı olan bir şəxs də var idi. Onun adı Məşədi Ağa Mirzə idi. Məşədi Ağa Mirzənin arzusu adını özü qoyduğu nəvəsinin məhz onun kimi zərgər olması idi. Amma Mobil Əhmədov başqa bir yolu seçir. O, incəsənət yolunu seçir. Və nə yaxşı ki, bunu seçir, çünki bu yol onda həqiqətən də uğurlu və yadda qalan olur. İstərdim verilişimizə Gəncənin ən səfalı güşələrindən biri olan Göygölə həss olunan mahnı ilə başlayaq. Bir gəlin tək min rəng vurmuş rəssamın sənə. Bir gəlin tək min rəng vurmuş rəssamın sənə. Göygöl bizim doğma yurdu. Mobil Əhmədovu həm də aktyor kimi, film aktyoru kimi biz dəyərləndirə bilərik. Məsələn, Məkanın Melodiyası, Tehran 43 filmlərində o, əgər aktyor kimi öz ifalarını canlandırıbsa, digər filmlərdə, məsələn, Uzun Ömrün Akordları, Ulduz filmində o səsi ilə iştirak edib. Digər bir filmi də misal göstərə bilərəm. Dövrünün məşhur filmlərindən olan Bəxtiyar kino filmində də Mobil Əhmədovun səsi var. Söhbət Rəşid Beybudovla onun ifa etdiyi 4 dost 4 ürək mahnısından gedir ki, məhz o mahnıda Mobil Əhmədov üçüncü səsi ifa edib.
Bəstəkar Süleyman Ələsgərovla Mobil Əhmədovun yaradıcılıq tandemi olduqca uğurlu və çox şaxəli olub. Belə ki, o bəstəkarın müxtəlif mahnılarını, romanslarını ifa etməklə yanaşı, bəstəkarın müəllifi olduğu Ulduz filmindən olan müxtəlif musiqi parçalarını mahnıları ifa edib. Təklif edirəm, həmin filmdən olan maraqlı kadrları izləyək. Filmin əvvəlində orkestrin müşahidi ilə Mobil Əhmədovun səsini eşitmək mümkündür və eyni zamanda əsas obrazı oynayan Ulduzun sevgilisinin səsini məhz Mobil Əhmədov canlandırıb. İndi biz onların qatarda olan maraqlı kadrlarını izləyəcəyik və o kadrlarda gözəl bir mahnı səslənəcək və biz Mobil Əhmədovun səsindən həzz alacaq. Sən bizimsən, biz sənin, gözəl vətən, gözəl vətən. Sən bizimsən, biz sənin, gözəl vətən, gözəl vətən. Mobil Əhmədovun səsi ilə canlandırdığı daha bir filmdən maraqlı kadrlar izləyəcəyi söhbət Uzun Ömrün Akvurları filmindən gəlir. Məhz bu film Üzeyir bəy Hacıbəylinin həyatından bəhs edir. Məhz bu filmdə Azərbaycanın və Şərqin ilk operası olan Leyli və Məcnunun premyerasının necə baş tutduğunu və ümumilikdə buna hazırlığın necə çətin şəraitdə getdiyini biz şahid ola bilirik. Və ilk Leyli obrazını yaradan şəxs isə kişi olub. Həmin kişinin adı, həmin aktyorun adı Əhməd Ağdamski idi. Əhməd Ağdamskinin orada canlandırdığı səs var. O səsi isə məhz Mobil Əhmədov bizə çatdırır. İstərdim, həmin kadrları biz izləyək. Mobil Əhmədovun belə şıltaq sayağı, zarafatçıl səs tembri ilə Leyli obrazını, qadın obrazını səslə necə canlandırdığını şahid olacaq. Mənim adım Minnətdi, yerim burada cənnətdi. Mənim adım Minnətdi, yerim burada cənnətdi. Təzə ayı gördükdə mənə baxmaq ziynətdi. Təzə ayı gördükdə mənə baxmaq ziynətdi. Gəl məni gör dərdimdən öl, mənim adım Minnətdi. Gəl məni gör dərdimdən öl, yerim burada cənnətdi. Gəl məni gör dərdimdən öl, mənim adım Minnətdi. Gəl məni gör dərdimdən öl, yerim burada cənnətdi. Maraqlı lent yazısına indi qulaq asacaq. İndi dinləyəcəyimiz mahnı ötən əsrin 60-cı illərinin yaradıcılıq məhsuludur və bəstəkar Polad Bülbüloğlunun yazdığı ilk mahnılardan biridir. Mobil Əhmədov onu oxuyacaq təbii olaraq və onu müşahid edən şəxsin adı mənim diqqətimi cəlb etdi. Söhbət Vaqif Mustafazadədən gedir. İfaya əgər ilk dəfə qulaq asacaqsınızsa, heç bəlkə də duyuq düşə bilməzsiniz ki, Mobil Əhmədovu müşahidə edən Vaqif Mustafazadədir. Çünki onun akompanimenti kifayət qədər klassik və sadə tərzdədir. Hər hansı bir caz və yaxud blues elementlərindən istifadə etmədən konservativ, adi formada ifa edir. Görünür stilistikaya uyğun hərəkət edir Vaqif Mustafazadə. Dinləyəcəyimiz mahnı isə Bakı Sabahın Xeyir Olsun adlanır. Gözəl şəhər yuxusundan oyanır Al bayraqlı qızıl Bakı şəfəqlərə boyanır Uşaq səhər, azad səhər, qəlbimdə şeir olsun Gözəl paytaxt, gözəl Bakı, sabahın xeyir olsun Sabahın xeyir olsun
Әзәр жошыр нәрмә қошыр бұашылан сәәрі Әсән күләй жошан үрәк салам дейір шәәрі Құшат сәәр, азат сәәр, қәлбімдә шейір олсын Гезәл пайтат, гезәл баки, сабағын хейір олсын Сабағын хейір олсын Мин фәрәхлә алим фәһлә тәләсир өз ишинә Бу сәһәри гөзәл Бакы гүлтәй тахырды шинә Ушат сәһәр, азат сәһәр, кәлбимдә шеир олсын Гөзәл пайтах, гөзәл Бакы Сабахын хейир олсын, сабахын хейир олсын 1956-cı ildə Mobil Əhmədov konservatoriyaya daxil olur. Vokal sinifinə, dahi Bülbülün sinifinə və Bülbülün tez bir zamanda ən sevimli tələbələrindən birinə çevrilir. 1961-ci ilin avqustun 8-də Azərbaycan Dövlət Radiosunda bir veliş dinləyicilərə təqdim olunur. Veliş belə adlanırdı. SSR xalq artisti, professor Bülbülün sinifini bitirmiş tələbələri. Və həmin radio verilişdə Bülbül xüsusi olaraq öz sevimli tələbələrindən biri olan Mobil Əhmədovun adını çəkir. Və bildirir ki, yəqin ki, dinləyicilər Mobil Əhmədovu artıq tanıyırlar, çünki o son vaxtlar radioda solist olaraq çalışmaqdadır. Onun maraqlı ifaları ilə yəqin ki, tanışsınız. Və həmin verilişdə də Mobil Əhmədov Bülbülün ona öyrətdiyi bir neçə əsəri ifa edir. Ümumilikdə isə Bülbül ona həqiqətən də ciddi ariyaları öyrətmişdi. Məsələn, Koroğlunun ariyasını, Əskərin ariyasını və yaxud Puccini'nin Toskasından Cavaradossi'nin ariyasını Mobil Əhmədov kifayət qədər peşəkarlıqla və gözəl ifa etməyə bacarırdı. Ötən əsrin 50-ci illərinin sonlarında isə Süleyman Ələsgərov, bəstəkarımız, Bülbül üçün bir romans yazır. Bülbül isə ona təklif edir ki, qoy bu romansı mənim tələbəm, sevimli tələbəm Mobil Əhmədov oxusun. Belə də olur, həmin romans Küsmərəm romansıdır. Təklif edirəm hal-hazırda həmin romansa Mobil Əhmədovun ifasında indi qulasıq. Çusuyam ruhum kanadlı
Kuşam beri senin aşkı tadlı ya. Dillerden küssem de senden küsmeden. Dillerden küssem de senden küsmeden. Mobil Əhmədov Azərbaycan klassik retro estrada ifaçıları arasında ən seçilən tenorlardan biri idi. Səs diapazonu olduqca geniş idi, səsinin gücü də geniş idi. Bülbülün tələbəsi olmuşdu və ən müxtəlif çətin mürəkkəb ariyaları, opera partiyalarını ifa etməyi bacarırdı, özdə yüksək peşəkarlıqla. Və belə bir sual məntiqə uyğun olaraq məndə canlanır ki, nəyə görə Mobil Əhmədovun biz opera və balet teatrında olan tamaşalarını izləyə bilməmişik, orada olan ifalarını izləyə bilməmişik. Bu sualın cavabını təəssüf ki, mən verə bilməyəcəm və taliyə elə gətirib ki, biz Mobil Əhmədovun məhz musiqili komediya teatrının səhnəsində olan obrazları ilə, ifaları ilə kifayətlənməli olmuşuq. Amma yenə deyirəm, onun ifa tərzi o qədər peşəkar idi ki, tam olaraq səs diapazonu ilə və ifa manyarası ilə onun bütün imkanları var idi ki, opera səhnəsində müxtəlif ariyaları və obrazları uğurla canlandıra bilsin. O ki, qaldı onun estrada sənət nümunələrinə. Estrada mahnılarına onun yanaşmasında mən iki nəfərin ona xüsusi təsirinin olduğunu şahid olaram. Biri Bülbül idi, digəri isə Rəşid Behbudov. Məhz təbəssümlə ifa etmək manyarası, klasik akademik tərzlə, kolorite özündə birləşdirmək bacarığı Mobil Əhmədovda uğurlu alına bilirdi. Rəşid Behbudovun repertuarına aid olan bir çox mahnılara müraciət edib. Məsələn, Rauf Hacıyevin rəhbərliyi etdiyi orkestrin müşahidi ilə Sevgilimə o xüsusi rəng qatıb, özünə məxsus ifa edib. Eyni zamanda Rəşid Behbudovun şah əsərlərindən biri olan Qızıl Üzük mahnısına da özünə məxsus yanaşıb Mobil Əhmədov. Gəlin, dinləyək. Tamaşa sona.
tamaşaçılar, Mobil Əhmədova həsr olunan Retro Lounge verilişi davam etməkdədir. Növbəti maraqlı kadrları indi sizə təqdim edəcəm. Bu kadrlarda Mobil Əhmədova müşahidə edəcək şəxs Danuluzu ansamblindən tanıdığımız, uzun müddət həmin ansamblin bədiri rəhbər olmuş Gülarə Əliyevanın müşahidəti ilə baş tutacaq. Belə ki, həm xor, həm Gülarə Əliyevanın rayaldakı müşahidəti, Mobil Əhmədovun ifası, Mobil Əhmədovun gənclik yaşlarına təsadüf edir. Ağ-qara lentlərlə nümayiş olunacaq. Bu mahnıya gəlin birlikdə qulasaq. Ömrün rəngli ləfələr yol verim bizə. Gel sularda bu hoş baharda gel kanatçak gel sularda bu hoş baharda İstedadlı insan hər şeydə istedadlıdır deyimi Mobil Əhmədovun timsalında öz təsdiqini tapır. O, həm istedadlı aktyor, həm müğənni olmaqla yanaşı, həm də gözəl rəssam idi. 1955-ci ildə konservatoriyaya daxil olmamışdan bir il əvvəl Mobil Əhmədov Əzim Əzimzadə adına Bakı Rəssamlıq Məktəbinə daxil olur. Özü də birbaşa ikinci kursa. Düz 10 il kirpi jurnalında rəssam kimi çalışır. Onun dostlarına aid olan demək ki, dostluq şarjlarında misal göstərmək olar. Məsələn, Bülbülə, Tofiq Bakıxanova, Nəsibə Zeynalovaya aid olan dostluq şarjları və yaxud müxtəlif maraqlı karikaturalar var. Və hal-hazırda mən sizə onun bir neçə maraqlı rəsim əsərlərini nümayiş etdirmək istərdim.
Məsələn, gənc oğlan və gənc qızın rəsimləri. 2006-cı ildə Gəncədə keçirilmiş Beynəlxalq Təsviri Sənət Festivalından olan bir şəkildir ki, burada Nobil Əhmədovun rəssamlıq qabiliyyətində bir şahid ola bilirik. Və yaxud növbəti şəkil isə misal göstərəcəm. Ulağın üstündə adlanan bu şəkildə biz çox maraqlı görüntülərin şahidi ola bilirik. Gördüyünüz iki kitab, Firidun Şunski və Əbülfəz Rəhimovun kitablarının üz qabıqlarını da məhz Nobil Əhmədov rəssam kimi işləyib. Və daha bir maraqlı fakt ondan ibarətdir ki, Səid Rüstəmovun 5 manatlıq gəlin operettasının da quruluşçu rəssam rolunu məhz elə Nobil Əhmədov faktik olaraq həyata keçirilib, oradakı dekorasiyaları məhz o hazırlayıb. İndi isə təklif edirəm, Nobil Əhmədova populyarlıq gətirən mahnılardan birinə bulasaq, Qarabağın qızları mahnısı. El bilir ki, gözəldir Qarabağın qızları, ot salır ürəklərə, hər baxanda gözləri. El bilir ki, gözəldir Qarabağın qızları, ot salır ürəklərə, hər baxanda gözləri. Şirin olur sözləri, gülə bənzər üzləri, nə gözəldir, nə qəşəngdir Qarabağın qızları. Nə gözəldir, nə qəşəngdir Qarabağın qızları. Ağ qızıldan tayalar səhnətidir onların, tamaşalar mayalar şöhrətidir onların. Ağ qızıldan tayalar səhnətidir onların, tamaşalar mayalar şöhrətidir onların. Şirin olur sözləri, gülə bənzər üzləri, nə gözəldir, nə qəşəkdir Qarabağın qızları. Nə gözəldir, nə qəşəkdir Qarabağın qızları. Hünər vaxtı gələndə bir yüzə bərabər, məhəbbət də vəfalıq işlə dilli dilavər. İşte dilli dilaver, dilaver. Şirin olur sözleri, güle benzer yüzleri. Ne gözeldir, ne qəşəngdir Qarabağın qızları. Ah ne gözeldir, ne qəşəngdir Qarabağın qızları. Bəstəkar Vasif Adıgözəlovun Nobil Əhmədov haqqında çox maraqlı fikirləri var. O bildirirdi ki, Nobil Əhmədovun musiqili komediya teatrına gəlişi bəstəkarların işini müəyyən qədər çətinləşdirdi. Nə mənada? Yəni, onlar daha çox mürəkkəb səciyyəli, geniş səs diapazonu üçün nəzərdə tutulan kişi vokal partiyaları yazmağa başladılar ki, bax, bu da Nobil Əhmədovun səs imkanlarını nəzərə alaraq yazılırdı. Elə misal üçün Vasif Adıgözəlovun yazdığı Nənəmin Şahlıq Quşu musiqili komediyasını göstərmək olar ki, bax, oradakı vokal partiyaya nəzər yetirdikdə görürsən ki, nə qədər çətin partiyadır. Eləcə də Süleyman Ələsgərovun Milyonçunun Dilənçi oğlu, Əşrəf Abbasovun Sənlə Mənə Yar Olmaz operettar alanında səslənən vokal partiyaları və heç də bəzi opera vokal partiyalarından geri qalmır. Nobil Əhmədov düz 45 il musiqili komediya teatrında 72 tamaşada rol alıb. İstərdim, adını çəkdiyim tamaşalardan biri, Səndən Mənə Yar Olmaz musiqili komediyasından olan maraqlı görüntüləri izləyək. Daha dəqiq desəm, bu görüntülər Nobil Əhmədovun 70 illik yubiley mərasimindən qeydə alınıb və həmin yubiley mərasimində səbəbkar özü həmin
operettadan olan bir musiqi nömrəsini ifa edir. Və həmin ariyada, həmin əsərdə Mobil Əhmədovun vokal imkanlarının və ümumilikdə analizlərimin təsdiqini tapacaq. Hörmətli tamaşaçılar, Lider televiziyasında Retro Lounge verilişi bu dəfə istedadlı aktyorumuz və vokalçı Mobil Əhmədovun yaradıcılığına həsr olundu. Onun adını babası qoymuşdu. Müqbil ərəbcədən tərcümədə bəxtəvər və xoşbəxt deməkdir. Mobil Əhmədovun həyatını və yaradıcılığını həm də ona görə xoşbəxt hesab etmək olar ki, o ziyalı ailəsində doğulub boya başa çatmışdı.
onun atası Salman Əhmədli dövrünün tanınmış ziyalılarından idi. Ərəb və fars dillərini mükəmməl bilirdi. Həm də özünün yazdığı nəzm əsərləri ilə də məşhur idi. Türkçülüyə meylliyi ilə seçilirdi və Azərbaycan Xalq Cumhuriyyətinin yaradıcıları ilə yaxın münasibəti var idi. Elə bu səbəbdən onun ailəsi ötən əsrin 30-cu illərində repressiyaya məruz qalanlardan olub. Onların Gəncədəki evində isə Azərbaycan mədəniyyətinin, incəsənətinin və ədəbiyyatının ən görkəmli şəxsləri qonaq olublar. Məsələn, Üzeyir bəy Hacıbəyli, Müslüm Maqamayev, Hüseynqulu Sarabski, Əhməd Cavad, Hüseyin Cavid, Mikail Müşfiq kimi Azərbaycanın tanınmış şəxsləri bu evin Gəncədə tez-tez qonaq olublar. Və belə bir mühitdə böyüyən gənc Mobil Əhmədovun başqa çıxış yolu yox idi. O, məhz bu mühitin təsiri nəticəsində Azərbaycan mədəniyyəti və incəsənətinə xeyir verməyə çalışıb. 2016-cı il Mobil Əhmədovun yubiley ilidir. Onun 85 illiyi qeyd olunur. Gəncədə Mobil Əhmədovun adını daşıyan küçə də mövcuddur. Və ümidvarıq, yubiley günlərində onun barelyefi də hazır olacaq. Sonda isə istərdim Mobil Əhmədovun doğma Gəncəsinə həsr etdiyi bir mahnı ilə sizinlə sağlaşaq. Hələlik. Sahili ilham yuvası
devrünün Gence toyunu Yaşatmak adeti vardır Gencemiz Vardır